ifadə etmək istəyirəm. Sizin yaxınlarınız torpaq uğrunda, vətən uğrunda həlak olmuş şəhidlik zirvəsinə yüksəlmiş. Allah bütün şəhidlərimizə rəhmət edir. Çək. O 40 tane siyahın tabi vermişti. Burada bir şey şey var. Su teynatların polkovniki var. O devirden de doğru vermişti. Yukarıda da var işte. Haradaydı o yerin adı? Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilər. Azərbaycan Respublikasının Prezidenti Ali Baş Komandan Cənab İlham Əliyev şəhid ailələrinə, Qarabağ qazilərinə, Qarabağ əlillərinə qayğı və diqqəti əbədi olduğu kimi Beyləqan rayon icra başçısının da qayğı və diqqəti danılmazdır. Mən Vəliyeva Rübabə Hüseynqızı Cəmiyyət və İctimai Nəzariyyat İctimai Birliyinin rəhbəri olaraq İnforum Xəbər TV kanalının rəhbəri Azər Xudayaroğlu Kazımovla birlikdə əməkdaşlıq edərək şəhid ailələrinə, Qarabağ qazilərinə, Qarabağ əlillərinə qayğı və dəstəyi göstərir və bu kimi ailələrdə oluruq. Belə ailələrdən biri də Beyləqan rayonunda şəhidimiz olan Abbaslı Hikmət Zahiroğludur. Biz bugün ailəsini ziyarət etdik. Allah cəmi şəhidlərə rəhmət eləsin, ruhları şad olsun. Və mən istəyərdim ki, şəhidimizin əmsi bir dənə danışsın, şəhidimiz haqda. Buyurun, zəhmət olmasa özünüzü təqdim eləyin, danışın. İlqar Abbasov, qalamızı oğlu. Mən Hikmətdən çox şey danışa bilərəm. Yəni, mən uşaqların içində ən çox istədiyim Hikmətdir. Mən özüm birinci Qarabağ istirasıyam. Həmişə mənlə zarafat eləyərdi. Deyərdəmi, sən eləmədiyin ki, mən eləyəm. Çox mərd uşaq idi, qorxmaz idi, qəhrəmanlıqları çox olub. Belə, çox söz demək olar, bir az bağışlıq, kövrəlləm. Yəni, uşaqların üçün ən əziz, ən çox istədiyim. Çox sağ olun, təşəkkür edirik. Bəli, adam çox kövrəlir. Belə canavar kimi oğullarımız. Yəni, bəli, belə bir igidlərimiz 30 ilə yaxın olan, işğal altında olan torpaqlarımız uğrunda döyüşə-döyüşə, könüllü olaraq demək gedir, döyüşə-döyüşə qələbə çalır, zəfər qazanır. Bəli, belə oğullarla bizlər hamımız fəxr edirik, qürur duyuruq. Allah rəhmət eləsin, ruhları şad olsun. Və mən istəyərəm ki, şəhidimizin anasına söz verək. İstəyərəm ki,
Hikmətin anası danışsın biraz Hikmət haqda. Buyurun, zəhmət olmasa. Hikmət, düzdür, Hikmət haqqında danışmaq çətin olsa da, bir nə qədər çətindirsə, bir o qədər də şərəflidir. Hikmət qəhrəman oğluydu, Hikmət. Qoçaq oğluydu, igid mərd oğluydu. Hikmət döyüşə gedəndə bilirdi ki, döyüşə gedib qayıtmamaq da var. Düzdür, getdi döyüşə, igid kimi getdi, döyüşdü, sonuna qədər döyüşdü, 42 gün döyüşdü, Şuşaya qədər getdi. Valla, Hikmətin adı sorağı yaxşı gəldi Hikmətdən. Eşitdik onun sorağı. Uca, səsi həmişə ucalardan gəldi. Hikmət bizim başımızın tacı oldu. Hikmət həmişə bizim fəxrimiz olub. İndi də fəxrimizdir. İki doğuluydu. Mərd oğluydu. Qəhrəman oğluydu. Nə valla, Hikmət. Hikmət. Nə deyim? Döyüşdü Hikmət. Kişi kimi döyüşdü. Birisi getməmişdən əvvəl dedi, gedirəm ana döyüşə. Dedi, mən şəhid olsam, ağlaman. Mənimlə fəxr edəyərsən. Ona görə də mən fəxr edirəm Hikmətlə. Hikmət döyüşə getməmişdən əvvəl də elə idi. İndi də. Fəxr edirəm oğlumda, nə deyim? Çox sağ olun, təşəkkür edirik. Bəli, Hikmət bir sizin oğlunuz yox. Bütün Azərbaycan xalqının oğludur. Bütün Azərbaycan xalqının igid qəhrəmanlarından biridir. Allah cəmi şəhidlərə rəhmət eləsin. Ruhları şad olsun. Allah sizlərə səbir versin. Demək, biz istəyərdik ki, Hikmətin dayısı olursunuz da siz. Eləmi? Siz də biraz Hikmət haqqında danışardınız bir dayı kimi. Hikmət haqqında çox söz danışmaq olar. Hikmət bir mərd oğlanı idi. Çox qoçaq oğlan idi. Vətənpərvər idi. Allah məkanlarını cənnət eləsin. Ruhu şad olsun. Çox sağ olun, təşəkkür edirik. Və mən istəyərdim ki, Hikmətin bacısına da söz verək, danışsın biraz Hikmət haqda. Mən qardaşıma fəxr edirəm. Biz uşaqlıqdan bir yerdə böyümüşük. Balacalıqdan bir yerdə. O məni özü ilə hərirdi. Əlimdən tuturdu, çıxılıydım. Heç vaxtı boşlamırdı. Hara gedirdi, mənə aparırdı.
Bəli, sən hər zaman o böyüyəcəksən. Hikmət Abbaslının adı gələndə hər bir yerdə deyəcəksən mənim qəhrəman qardaşım. Mən səninlə fəxr edirəm, mən səninlə qürur duyuram. Əlbəttə, sən elə bir qəhrəmanın qardaşısan ki, onlar 30 ilə yaxın, 30 il, belə de, 200 il bundan əvvəl də o torpaqlarımıza gözlərini dikən mənfur düşmənin 30 ilə yaxındır ki, torpaqlarımızı, Qarabağımızı işğaldan azad edən, bax bu qəhrəman, igid, tək sənin qardaşın yox, bütün Azərbaycan xalqının qardaşı, balası, Hikmət Abbaslının qardaşı Ziya Abbaslısan. Baxsan, inşallah böyüyəndə nəçə olmaq istəyərdin? Qardaşımın davamçısı. Ay sənə qurban, ay sənə qurban. Bax, nəyin ki mən, bütün Azərbaycan xalqı səninlə də fəxr edər. Sən gör, necə bir gözəl söz dedin ki, mən qardaşımın davamçısı olmaq. Demək, vətən eşqi var da, səndə də, düzdür mü? Ay, sağ ol. Demək, Hikmət bayraq eşqi ilə yaşadı və bayrağımızı da uzatdı. Bir daha bax, Hikmət haqqında yadında nə qalıb deyəsən? Yadımda çox şey qalıb Hikmət haqqında. Məni heç vaxt o tək qoymazdı. Nə istəsəm o hər şey istədiyim hər bir şey eləyərdi. Məni heç vaxt bütün arzularımı istəyimi yerinə yetirərdi. Məni heç vaxt tək qoymazdı. Amma tək qoyub getdi. Başına dönərəm sənin, başına dönərəm, sənə qurban olaram. O səni tək qoymayıb da, onun ruhu hər zaman səninlədir, hər zaman. Onun ruhu hər zaman səni qoruyur, sənin yanında olur. O səni tək qoymayıb, o vətən uğrunda döyüşüb, torpaqlarımızı işğaldan azad edib. Öpürəm səni, başına dönərəm. Səni qadan alaram. Allah səni qorusun, saxlasın. Bax, sənə bir dənə axırıncı sualım, sözüm. Sən həmişə gərək dərslərini o qədər yaxşı oxuyasan ki, bax, bütün məktəblərdə, nə bilim, bax, bu nəinki rayonda, hər bir yerdə, hər bir yerdə Hikmətin şəkillərinə rast gələ bilərsən. Hikmət Abbaslı deyiləndə, atanın adı yadımdan çıxdı. Necə? Bax, Hikmət Abbaslı, Zahir oğlu deyiləndə hər bir yerdə. Sən bax, bununla fəxr edəcəksən ki, bu, Azərbaycan torpaqlarını erməni işğalçılarından azad edənlərdən qəhrəmancasına döyüşüb, şəhid olanlardan biri də sənin qardaşındır. Bax, sən bununla fəxr edəcəksən, düzdür, sağ ol, səni böyük oğlan olasan. Təşəkkür edirəm sənə. Çox sağ ol. Sən də sağ ol, başına dönərəm, qadan alaram. Çox sağ ol. Siz danışmaq istəyirdiniz. Şəhidlər hər zaman ürəyimizdə, qəlbimizdə yaşayırlar. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Qərinələr ötsə də, illər keçsə də, canlarına qələbə zəfər çalan şəhidlər, qanları ilə tarix yazan şəhidlərdir. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun.
Gördüm, deyirdim ki, mən ehtiyatda ol, özü, gözdə, həmişə deyirdi ana, narahat olma, qorxma, yaxşı olacaq. Zəng eləyirdi, tez-tez danışırdı. Mən danışmayanda bir gün, iki gün danışmayanda, zəhləşməyəndə narahat qalırdım həmişə. Qardaşım həmişə deyirdi ki, Hikmət, anaya tez-tez zəng vurursan, anan sür gedirsən, bala, anan səndən ötürü darıxır. Həmişə zəng eləyirdi, o məni bir gün, uzaq iki gün olsun gözlədərdi ki, anama zəng eləyə bilmədə, imkan olmurdu. Amma imkan olan kimi, düşən kimi zəng eləyirdi. Ana, yaxşıyam, narahat olma. Narahat olma, yaxşıdır vəziyyət. Axırıncı səfərdə noyabrın biri zəng elədi. Danışdı məndən. Xeylaq danışdıq. Danışdı, dedi, ana, narahat olma. Ola bilər ki, 3-4 gün zəng eləyə bilmərəm, zəng eləməsəm narahat olmana. Elə ondan sonra da zəng gəlmədi Hikmətdən. Hikmətdən zəngi ondan sonra kəsildi. Bir də şəhid olan günü bildim ki, Hikmət yoxdur. Onu bildim. Amma, nə valla, Hikmət yenə deyirəm, çox gözəl balaydı, çox igid mərd oğluydu. Həmişə Hikmət danışanda deyirdim, Hikmət, bax, özü gözdə, özü qoru, oğul. Deyirdi, ana, qorma. Deyirdim, Hikmət, getdin, deyirdi, ana, bu torpaqları bəs biz qorumayıb, kim qoruyacaq? Bu torpaqları biz qorumalıyıq, biz almalıyıq. Belə oğuluydu, mərd idi, həmişə yaxşı səsi sorağı gəlirdi. Axırıncı səfər bir 3-4 gün ondan qabaq, bir həftə olardı deyəsən. Oradan eşitdim, dedilər ki, bəs bir valideyn gəlib, deyiblər ki, yaralı var imiş oğlan, onu xilas eləyib. Deyib, oğlan deyib ki, ana, məni Hikmət Abbaslı xilas elədi. Mən xilas eləməsə, mən qanaxmadan indi yox idim bu dünyada. Onda gedin ona təşəkkür eləyin. Mən də dedim, inşallah Hikmət özü gələr, təşəkkür Hikmətə eləyərsiniz. Nəsib olmadı bizə, amma yenə də mən deyirəm, mən fəxr eləyirəm Hikmət kimi oğlum olub. Mən fəxr eləyirəm, Allah mənə Hikmət kimi oğul nəsib eləmişdi, mərd oğul. Şükür böyüklüyünə, o vermişdi, igid verdi, cəsur, qəhrəman oğul verdi. Qəhrəman kimi də getdi bu dünyadan. Heç kimi incitmədi Hikmət. Heç kimə... Hikmət yaddaşlarda igid kimi qaldı. Hikmət cəsur kimi qaldı. Hikmət mərd kimi qaldı yaddaşlarda. Belə oldu. Axırıncı səfərdə mən 24-ü yola saldım onu. 24-ü. Hər dəfə yola salanda işə. Öpürdüm gözlərindən, deyirdi ana. Elə bir məni... Bir dəfəni yola salırsan. Belə qismət oldu, yenə deyirəm. Mən fəxr eləyirəm. Hikmət kimi oğlum olub. Allah mənə Hikmət kimi oğul nəsib eləmişdi. Cəsur mərd oğul. Mən onunla yenə deyirəm, fəxr eləyirəm. Mən onun, o bizim başımızı aşağı eləyən heç bir hərəkət olmadı. Həmişə adı, səsi, sorağı harada oldu, həmişə yaxşı gəldi. Belə oldu. Çox sağ olun, təşəkkür edirəm. Bəli, tək siz fəxr eləmirsiniz. Bizlər də Azərbaycan xalqı olaraq, bizlər də Azərbaycan anaları, bacıları olaraq fəxr edirik, gurur duyuruq. Hikmət kimi oğullarla, Hikmət kimi qardaşlarla cəmi şəhidlərin ruhu qarşısında bir daha baş əyirik. Allah rəhmət eləsin deyirik. Bizimlə birlikdə İnform Xəbərin foto müxbiri Füzuli Cənnətəliyev Telmanoğludur. Çox sağ olun, təşəkkür edirik. Mən istərdim ki, Hikmətin bibisi də danışsın Hikmət haqqında. Bu şəhidimizin haqqında siz də danışın, biraz zəhmət olmasa. Allah əvvəlcə bütün şəhidlərimizə rəhmət eləsin. Hikmət çox gözəl. Çox ağıllı,
Yaşı balaca olan vaxtından da ağsaqqal, böyüyün kiçəyin yerini bilən bir uşaq olub. Gözümüzün qabağında kimət bir çox layiqli bir evlat böyüyüb. Belə kimət çox ağıllı, vətəninə layiqli, ata-anasına layiq bir evlat olub. Kimətdən o qədər gözəl sözlər, o qədər gözəl xatirələr qalıb bizim ancaq ürəyimizdə. Kimət çox gözəl. Gözəl balaydı. Çox sağ olun. Təşəkkür edirik. Bəli, Allah rəhmət eləsin. Allah rəhmət eləsin cəmi şəhidlərimizə. Ruhları şad olsun. Hikmət də onların içində. Çox sağ olun. Təşəkkür edirik.